Prezident İlham Əliyevin himayəsi altında və Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin təşkilatçılığı ilə dünya bu gün çağırışlar və ümidlər mövzusunda 10-cu Qlobal Bakı Forumu işə başlayıb. Dövlət başçısı forumun açılış mərasimində iştirak edib. Azərbaycan artıq uzun illərdir dünyanın narahat edən məsələləri tək müzakirə edən yox, həm də onların həllinə töhfə verən ölkədir. Bunun nəticəsidir ki, Bakı qlobal problemlərdən çıxış yollarının axtarıldığı etibarlı platformaya çevrilib. Azərbaycanın artıq 10-cu dəfədir ev sahibliyi etdiyi Qlobal Bakı Forumu əhəmiyyətinə və əhatəsinə görə dünyada ən nüfuzlu tədbirlərdəndir. Əsas əhəmiyyəti ondan ibarətdir ki, universal xarakter daşıyır. Bu platformada siyasi, iqtisadi, humanitar, bir sözlə beynəxalq gündəmdə olan bütün mühüm məsələlər müzakirə olunur. Bakı forumunun dünyanın diqqətində olması göstərir ki, bu platformaya ehtiyac var və üstəlik çox faydalıdır. Çünki ən mühüm problemlərin həllində təsir mexanizmi var. 10-cu Qlobal Bakı Forumundan da gözləntilər böyükdür. Gündəlikdə duran məsələ insanlıq üçün böyük əhəmiyyət daşıyır. Dünya bu gün çağırışlar və ümidlər Azərbaycan Gəncə və Beynəlxalq Mərkəzinin təşkilatçılığı ilə keçirilən 10-cu Qlobal Bakı Forumunun himayətçisi Prezident İlham Əliyev tədbirin beynəlxalq əhəmiyyətinə diqqət çəkir. Men bu ilin yan barayında Davos Dünyə İqtisadi Forumunda, fevralda Münxen Təhlükəsizlik Konfransında iştirak etmişəm. İndi isə mart ayında Bakıda Qlobal Forumda iştirak edirəm. Onu deyə bilərəm ki, Baqı Qlobal Forumunun iştirakçılarının təmsilçiliyi səviyyəsi və intellektual potensialı aparıcı beynəlxalq konfranslara uyğundur. Əlbəttə ki, bu həmsədrlərin bütün idarə heyətinin düşünülmüş və səmərəli fəaliyyətinin təzahürüdür. Bakı Forumunda müzakirə ediləcək mövzularla bağlı fikirlərini bölüşən dövlət başçısı Multilateralizmə yer verilməsinin xüsusi vurğuladı. Bu xüsusda Azərbaycanın Qoşulmama hərəkatının sədri kimi son 4 ildə təşkilatın canlandırılması istiqamətində gördüyü işlərə diqqət çəkdi. Qeyd etdi ki, bu ilin sonunda sədrlik başa çatandan sonra da Azərbaycan səylərini davam etdirəcək. Çünki bugünkü parçalanmış dünyada belə bir hərəkətə böyük ehtiyac var most uh, serious confrontation between east and west Bu gün biz soyuq müharibənin bitməsindən sonra bu günədək baş vermiş bəlkə də ən ciddi şərq-qərb qarşıdurmasına şahid oluruq. Qoşulmama hərəkatı çörpülərin salınmasında, münaqişələrin həllində yeni yanaşmaların formalaşdırılması Və hərəkətin təməl prinsipləri, Bandung prinsiplərinin təmir edilməsində mühüm rol oynaya bilər və oynamalıdır. Həmin prinsiplər sülh, əməkdaşlıq, ərazi bütövlüyünə və suverenliyə hörmət, hətta sərhədlərin toxunulmazlığından ibarətdir. Dövlət başçısı münaqişələrin həlli ilə bağlı Azərbaycan təcrübəsini bölüşür. Azərbaycan münaqişəni dinc yolla həll etməyə çalışsa da, Ermənistan sülhə gəlmədi. Biz özünə müdafiə hüququmuzdan BMT-nin xartiyasından, xüsusən də onun 51-ci maddəsindən istifadə edərək düzgün olan etdik. Biz öz ərazilərimizi güc tətbiq etməklə azad etdik. Bu bizim leqitim hüququmuz idi. Beləli ilə çalışdıq ki, dinc yolla həll edək. Bizdə alınmadı. Ona görə də ki, Ermənistan tərəfi konstruktiv yanaşma göstərmədi. Biz isə güc tətbiq etdik və öz ərazimizi azad etdik. Hazırda təxminən 2 il yarım vaxt ötür və biz 10000 kvadratmetrlərlə ölçülən və tamamilə dağıdılmış böyük ərazini yenidən tikirik. Prezident bəyan edir: Biz ermənilərdən fərqli olaraq hər hansı hərbi cinayət Soyqırım törətmədik. Biz döyüş meydanında qısasaldıq. İndi isə sülh vaxtıdır. Dövlət başçısı 2020-ci ilin noyabrında müharibə bitəndən dərhal sonra Azərbaycanın sülh danışıqlarına başlamaq üçün təşəbbüs irəli sürməsinə diqqət çəkir. Ermənistanla sülh müqaviləsinin əsasını təşkil edəcək 5 məşhur prinsip təqdim olunub. We hope that international actors Ümid edirik ki, vasitəsiləcək göstərən beynəlxalq iştirakçılar Ermənistanın şansı əldən buraxmamaqda dilə gətirəcəklər. Onlar müstəqil ölkə olmaq şansını itiriblər. Onlar tamamilə aslı olan digər ölkənin və hazırda ola bilsin digər ölkələrin müstəmləkəsinə çevriliblər. Beləliklə onlar bizə qarşı təcavüz səbəbindən həqiqətən müstəqil olmaq, öz gələcəyini qurmaq şansını əldən buraxıblar. Hazırda onlar üçün öz qonşuları ilə qonşu kimi davranmaq şansı yaranıb. Bir sözlə biz sülh istəyirik. Biz hər hansı digər müharibəni istəmirik. Hesab edirik ki, sülhə nail olmaq olar. Ötən noyabrda Azərbaycan ilə Ermənistan arasında razılaşdırılmış məsələlər, xüsusən də bir-birinin suverenliyinə və ərazi bütövlüyünə hörmət əslində onu göstərir ki, sülhə nail olmaqda maneə yoxdur. Dövlət başçısı Azərbaycandakı erməni azlığının taleyinə də aydınlıq gətirdi. Çox konfessiyalı, çox millətli ölkə olan Azərbaycanda azlıqların hüquqları konstitusiya ilə qorunur. Azərbaycan yüksəktdiyni və etnik dözümlülüyünlə seçilən müxtəlif etnik qrupların, konfessiyaların nümayəndələrinin dinc və ləyaqətli şəkildə yaşadığı ölkədir. Sure Arminians... Əminəm ki, Azərbaycanın Qaraqök bölgəsində yaşayan ermənilərin həyatı işğal dövründən fərqli olaraq daha yaxşı olacaq. Hər münaqişənin öz tarixi, öz dinamikası və sonu var. Laçın vəzibə budur ki, ölkələr arasında mübahisələr beynəlxalq hüquq əsasında həll olunsun. Onların ərazi bütövlüyü və suverenliyi güc hesabına dəyişdirilməsin. Bu Azərbaycanın mövqeyidir. Bu mövqe yalnız bizim məsələmizə deyil, dünyadakı bütün münaqişələri şamil edir. Biz bu mövqeyi açıq şəkildə bəyan edirik. Prezident İlham Əliyev enerji və daşımalar dəhlizləri, enerji keçidinə dair məqamlara toxundu. Qeyd etdi ki, Azərbaycan hazırki geosiyasi vəziyyətə nəzər alaraq Avropa istehlakçılarının təbii qaza çıxışının təmin edilməsindəki yardımlarını davam etdirəcək. Ölkəmiz qaz yataqlarına sərmayələri artırıb, hazırda ixrac boru kəmərlərinin genişləndirilməsi üzərində işləyir. Ötən ilin dekabrında Buxarestdə Azərbaycan, Gürcüstan, Macarıstan və Rumuniyanın imzaladığı Yaşıl enerji və onun ötürülməsinə dair saziş əsasında Azərbaycandan Avropaya dənizdən külək enerjisi stansiyalarından ötürmə xətti çəkiləcək. Xəttin bir hissəsi Qara dənizin dibi ilə gedəcək. Hazırda texniki əsaslandırma prosesi gedir. Bu layihə Avropanın enerji xəritəsində mühüm dəyişiklik olacaq. Will ready change European energy map by building oil pipelines, gas pipelines Biz Avropanın enerji xəritəsini neft və qaz boru kəmərlərinin inşası ilə artıq dəyişmişik. İndi isə növbə yaşıl enerjini təmin edəcəyi elektrik xətlərinindir. 9-cu Qlobal Bakı Forumundan indiyədək Azərbaycan dünyanın bir neçə aparıcı enerji şirkətləri ilə müqavilə və anlaşma memorandumları imzalayıb. Bunun nəticəsində Azərbaycanda günəş və külək enerjisindən 25 MWe həcmində yaşıl enerji əldə olunacaq. Bu gözəl nailiyyətdir. Biz yaşıl hidrogeni ixrac etməyi planlaşdırırıq. Bənakoq Maliyyə Korporasiyası Xəzər dənizində bizim külək enerjisi potensialımızla bağlı yecun dəyərləndirməni başa çatdırıb və onun 157 gigavat olduğunu təsbit edib. Buraya quru da olan daha 40 gigavat potensialı da əlavə etməyə ollar. Bu dünya enerjisinin və Azərbaycanın gələcəyidir. Prezident Azərbaycan ərazisindən keçən tranzitin həcminin 75%-dən çox artması barədə məlumat verdi. Bizim müasir daşımalar infrastrukturumuzda tələbat heç vaxt olmadığı qədər böyükdür. Dəmir yolları və avtomobil yolları mövcuddur. Xəzər dənizində ən böyük donanma və regionda ən geniş yük avia parklarından biri yaradılıb. Biz daşımaların təhlükəsizliyinə həqiqətən də böyük töhfə vermişik, çünki bu gün bir çox ölkənin daşımalarının təhlükəsizliyinə ehtiyacı var. Onlar yeni marşrutlar axtarışındadır və həmin yeni marşrutlardan biri Azərbaycandan keçir. Latviya prezidenti Egils Levits qlobal Bakı forumunun əhəmiyyətindən danışdı. Mən forumun sonunda verilən tövsiyələri səbirsizliklə gözləyirəm. Qlobal çətinlikləri və çağırışları nəzərə alsaq, Bakı forumunun keçirilməsi çox yerinə düşdü. Timor-Leste Demokratik Respublikasının prezidenti Jose Ramos-Horta vurğuladı ki, onları həll etmək üçün dünya ölkələri birgə çalışmalıdır. Açılış mərasimində video konfrans vasitəsilə çıxış edən Dünya Səhiyyə Təşkilatının baş direktoru Tedros Adhanom Ghebreyesus forumun səmərəli olacağına əminliyini bildirdi. Mühüm məsələlərin müzakirəsinə imkan verən tədbirin təşkilinə görə Azərbaycan prezidentinə təşəkkür etdi. Tədbirdə İtaliya prezidenti Sergio Mattarella'nın forum iştirakçılarına ünvanladığı məktub oxundu. Prezident İlham Əliyevin fəaliyyətini yüksək qiymətləndirən İtaliya dövlət başçısı foruma uğurlar arzulayıb. Böyük Britaniya və Şimali İrlandiya Birləşmiş Krallığının baş naziri Rishi Sunakın məktubunda qeyd olunur ki, bu gün Azərbaycanın yaşıl enerji təşəbbüsü, enerjinin Qara dənizin dibi ilə ötürülməsi məsələsi çox vacibdir. Bundan sonra da Böyük Britaniya enerji keçidində Azərbaycanın əsas tərəfdarı olacaq. Artıq 10 ildir ki bu forum keçirilir və ilbəil il biz məmnunluqla görürük ki onun inandırıcı qüvvəsi, müxtəlifliyi və müstəsna keyfiyyətli təcrübəsi baxımından əhəmiyyəti artır. Latviyanın keçmiş prezidenti Nizami Gəncəvi beynəlxalq mərkəzinin həmsədri Vaira Vīķe-Freiberga qeyd etdi ki, forum prezident İlham Əliyevin dəstəyi olmadan baş tuta bilməzdi. Vaira Vīķe-Freiberga vurğuladı ki, Nizami Gəncəvi beynəlxalq mərkəzi ideyaları mübadiləsi üçün beynəlxalq hub rolunu oynayır. Beləliklə Bakı forumu bir daha göstərdi ki, müasir dünyamızda qlobal dialoqa ehtiyac var. Azərbaycan bu dialoq üçün ən yaxşı və etibarlı platformalardandır. Sülhə, ədalətə, tolerantlığa, əməkdaşlığa verdiyi töhfələrlə artıq çoxdan regional liderdən dünyada önəmli söz və nüfuz sahibinə çevrilib. Günay Yelmarqızı Mirrəsul Cəffarov, A TV Xəbər.